Herkese salam. İngiliz dilinden 4. sınıf test tapşırıqlarının bugünün izahına başlayarak vərək vərək hər bir mövzunun izahını verəcəm. Öncəliklə qeyd edim ki, bu 4. sınıf İngiliz dilinin kitabı yox, test vəsaitidir. Birinci mövzu gəlir Ziri Zira. İlkin öncə bu tema haqqında biraz məlumat verim. Ziri Zira ümumiyyətlə nədir? Nə zaman istifadə olunur? Hansı cümlələrdə istifadə olunur? Biraz bu haqqda məlumat vermək istəyirəm. Daha sonra keçək testlərimizin izahına. Burada da qeyd etmişəm. Deməli, baxın, Ziri Zira var vardır kimi tərcümə olunur cümlədə. Ziri Zira nə üçün istifadə olunur? Deməli, insanlardan, heyvanlardan, istənilən hər hansı bir əşyadan danışırıqsa və bu əşyalar hər hansı məkandadırsa, məkandan söhbət gedirsə, bu zaman həmin cümləni Ziri Zira'da verəcək. Misal üçün, nümunələr burada qeyd etmişəm və yaxşı belə bir sual ortaya gəlir ki, ziriz nə zaman və yaxud da zira nə zaman istifadə olunur? Ziriz tək isimlərin qarşısında, zira isə cəm isimlərin qarşısında istifadə olunur. Gəlin nümunələrə baxaq. There is a library in this street. Burada belə bir cümlə qeyd etmişəm ki, bu küçədə kitabxana var. Baxın, a library. Library nədir? İsimdir. İsim təkdə olduğuna görə burada biz qeyd edəcəyik there is. There is olacaq. Nəyə görə? İsim təkdədir. There is not a library in this street. Bəs yaxşı, bunun inkarı necə olacaq? There is hissəciyinə not hissəciyi əlavə edəcək və cümləni inkar etmiş oluruq. Necə olacaq? There isn't və yaxud da there is not bu şəkildə də deyə bilərik. A library in this street. Yəni, bu küçədə kitabxana yoxdur. Bəs yaxşı, sualda necə olacaq? Sualda is keçəcək Z-nin önünə olacaq. Is there a library in this street? Bu da sual cümləsi olmuş olacaq. Bu küçədə kitabxana var. Cəmdə isə bu şəkildə olacaq. Zira, baxın görürsünüz, pens. Pens nədir? Qələmlər. Qələmlər cəmdə olduğuna görə burada verəcəyik are. Zira, pens in the pencil case. Nədir? Qələm qabının içərisində nə var? Qələmlər var. Baxın, görürsünüz, məkandan danışılır deyə nədən istifadə edirəm? Ziri ziradan. Ziri zira ümumi olaraq məkanda nəyinsə varlığından danışılırsa cümləmizi də ziri zira ilə verəcək. Təbii ki, inkarda da yenə eyni ilə zirizdə necə oldusa, eyni qaydada da burada olacaq. Not hissəciyi gəlir ziradan sonraya. Zira not, pens, burada düz qeyd etməmişəm, pens olacaq. Zira pens in the pencil case. Yəni, qələm qabının içərisində qələmlər yoxdur. Və yaxşı, sual necə olacaq? Are there pens in the pencil case? Yəni, qələm qabının içərisində qələmlər var. Bu da sual cümləsi olmuş olacaq. Bu qədər, bu tema haqqında bu qədər məlumat kifayətdir. İndi isə gəlin testlərimizin izahlarına baxaq. Deməli, birinci testimizə nədir? A sofa in your room. Burada, baxın, ilkin öncə nəyə diqqət etirməlisiniz? Cümlə təsdiqdədimi, inkardadımı və yaxud da sualdadımı? Baxıram, mən cümləm sualdadır. Nə edirəm? Daha sonra baxıram isimimə. İsimim nədədir? Təkdədir. A sofa. Burada deyir ki, sənin otağında divan var. İsim təkdə olduğuna görə mən burada nə edəcəm? Zerizə axtaracam. Bəs yaxşı, zerizi hansı formada axtaracam? Sual formasında. Təsdiq və yaxud da inkar yox. Sual formasında axtaracam. Sual formasında biz nə demişdik? Demişdik ki, is keçir hara? Z-dən, z-dən əvvələ. Zeriz olacaq, is-ziz. Bu şəkildə yazılmış olacaq. Bu isə hansı variantdadır? Baxın, görürsünüz.
D variantında qeyd olunub. Növbəti variantlara baxaq. Series ola bilməz ona görə ki, cümləm təsdiq deyil, sualdır. B variantında Zera ola bilməz ona görə ki, ismim cəmdə yox, təkdədir. RZ, ok, sual formasında qurulub, lakin ismim cəmdə yox, təkdədir. Y variantında da yenə həmçinin Zera aren't ola bilməz, çünki ismim təkdədir. Növbəti sual. Big trees in front of our house. Deyir ki, bizim evimizin önündə böyük ağaclar var. Baxın, görürsüz? Təsdiq cümlədir. Ona görə biz nə axtaracaq? Cümləmizi təsdiqdə quracaq. İlkin öncə A variantına baxaq. Zeris. Zeris ola bilməz. Nəyə görə? İsmin burada nədədir? İsmin burada trees, ağaçlar, cəmdədir. O səbəbdən zeris yox, zeranı axtaracaq. B variantına baxıram. Is there? Xeyr, səhvdir. Ola bilməz, çünki ismim təkdədir. Plus sual formasında deyil cümləm. Növbəti variant, C variantına baxsaq. Zera, okey, bəli, uyğundur. Zera big trees in front of our house. Deyir ki, bizim evimizin önündə böyük ağaclar var. Okey, C variantı uyğun oldu. Növbəti variantlara da baxaq, daha sonra variantı dəqiq götürək. D variantında ola bilməz. There isn't, ona görə ki, ismim cəmdədir. Y variantı da ona görə ola bilməz ki, cümləm sualda deyil, təsdiqdə qurulubdur. O səbəbdən doğru variant C variantı olmuş olacaq. Üçüncü testimə gəldik. Üçüncü testimizdə a library in this street. Bu küçədə kitabxana var və yaxud da yoxdur. Buna baxacaq. İlkin öncə nəyə baxaq? Cümləmiz təsdiqdədir. Plus ismimiz nədədir? Təkdədir. Ona görə biz nə axtaracaq? Ya there is olacaq, ya da ki there isn't olacaq. Okey, baxaq A variantına. There isn't a library in this street. Bu küçədə kitabxana yoxdur. A variantı ola bilər. Hələ ki qalsın. B variantına baxsaq. There aren't a library in the street. The aren't ola bilməz. Nəyə görə dedim axı? İlkin öncə də demişdik ki, are necə isimlərin qarşısında gələcək? Cəm isimlərin. Lakin buradakı isimimiz təkdir. Ona görə B variantı olmayacaq. C variantı da ola bilməz. Ona görə həm sual formasında qurulubdur, həm də tək isimdən əvvəl bu şəkildə gələ bilməz. Yəni cəm forma gələ bilməz. D variantına da baxsaq, is, okey, is ola bilər, ismim təkdədir, lakin sual formasında olmadığına görə D variantını da götürə bilmərik. Y variantı da ola bilməz, ona görə ki, is, are, cəm isimlərin qarşısında gəlir, təklərin yox. Deməli, doğru variant A variantı olmuş olacaq. Növbəti sual, swing in the playground, deyir ki, uşaq meydançasında yerləncək var. Gəlin baxaq. Bu cümləm necə ola bilər? Baxın, ismim təkdədir. Plus cümləm necədir? Təsdiqdir, inkardır və yaxud da sualdır. Təsdiqdədir. Deməli, mən bura verə bilərəm. Bir təsdiq forma, bir də inkar forma. Sual verə bilmərəm. Ona görə ki, cümləm sualda deyil. Okey, baxaq. There are. Bu ola bilməz. Ona görə ki, ismim təkdədir. İkinciyə baxaq. There is. Bəli, ola bilər. A swing təkdədir. Üçüncüyə baxsaq. There aren't. Xeyr, ola bilməz. İsmim təkdədir. Dördüncüyə baxsaq. There isn't. Bu, bəli, ola bilər. Uşaq meydançasında yerləncək yoxdur. Beşinciyə baxsaq. Are there? Ola bilməz. Ona görə ki, ismim təkdədir. Plus. Sual formasında deyil, o səbəbdən ola bilməz. Altıncı da həmçinin is ola bilərdi, lakin sual formasında olsaydı. Deməli, doğru variant 2 və 4 harda qeyd olunub, Y variantında qeyd olunub. Növbəti 5-ci suala baxaq.
Many toy cars in your child's room. Deyir ki, sənin uşağının otağında çoxlu oyuncaq maşınlar var. Ya təsdiqdə verəcək, ya da ki, inkarda verəcək. Baxaq, there are. There are ola bilər. Bəli, ola bilər. Ona görə ki, ismim hardadır? İsmim cars-dır. Burada isim cəmdə olduğuna görə mən there are-ı verə bilərəm. Birinci doğrudur. İkinci ola bilməz. Ona görə ki, ismim təkdə deyil, cəmdədir. Üçüncü, there aren't. Okey, bu ola bilər. İsmim cəmdədir. Dördüncü ola bilməz. İsmim cəmdədir, təkdə deyil. Beşinci də ola bilməz. Çünki is there. Təkrar-təkrar dönə-dönə deyirəm ki, yadınızda qalsın, tam şəkildə dərk edəsiniz. O səbəbdən təkrar edirəm. Is there ona görə olmaz. İsmim təkdədir. Pil cəmdədir. Plus cümləm sual formasında verilməyibdir. Təsdiqdə verilibdir. Ona görə 5 də ola bilməz. 6-cı da okey, R doğrudur. Lakin yenə dediyim kimi qeyd edirəm təkrar. Cümləm sualda deyil, təsdiqdədir. Deməli, doğru variant hansıdır? 1 və 3. 1 və 3 hansı variantda qeyd olunub? Baxın, B variantında qeyd olunub. Növbəti sualımıza baxaq. Belə edək ki, tam görünsün. 6-cı. 7 days in a week. Deyir ki, həftənin 7 günü var. Gəlin, baxaq. There isn't 7 days in a week. Həqiqətən də həftənin 7 günü vardı. Deməli, bu nə olacaq? Təsdiqdə olacaq da. Həftənin 7 günü olmasaydı, deyərdik ki, xeyr, həftənin 7 günü yoxdur. O səbəbdən inkarda verərdik. Ona görə, doğru fikir olduğuna görə biz inkar yox, təsdiq axtaracaq. O səbəbdən A variantı doğru deyil. B variantı ola bilməz. Ona görə ki, A, üzr istəyirəm, bir də burada diqqət edirməliyik ki, ismimiz nə formasındadır? Cəm formasındadır. Tək formasında deyil. O səbəbdən isn't ola bilməz. Yəni, doğru da olsaydı, olmasaydı da yenə isn't ola bilməz. Çünki diqqət yetirməliyik. İsmimiz təkdə yox, cəmdədir. Növbəti B. Are there seven days in a week? Burada are there, okey, doğrudur. İsmim cəmdədir. Lakin cümləm sual formasında deyil. O səbəbdən B variantı olmayacaq. C variantı is there. Ola bilməz, çünki ismim təkdə deyil, cəmdədir, plus sual formasında deyil. D variantında there are. Bəli, elə doğru variant D variant olacaq. There are 7 days in a week. Həftənin 7, həftədə 7 gün var. Y variantında yenə həmçinin there is tək isimlərin qarşısında gəlir, cəmlərin yox. Deməli, doğru variant D variantı olacaq. Növbəti sual, 7-ci suala baxaq. There are a lot of on the tree. Burada deyir ki, baxın burada şəkildə nə görürsünüz? Ağac. Deyir ki, ağacın üzərində çoxlu nələr var? Burada variantlarda var. Leaf, leaves, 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 an apple, and apples. Baxın, görürsünüz, ağacın üzərində mən alma görmürəm. Ona görə D variantı ilə Y variantı ola bilməz. Y variantı ümumi olaraq səhvdir. Çünki an apples, an apple deyiliksə burada S-in nə işi var? O səbəbdən bu ümumi olaraq səhvdir. D variantı ilə Y variantı silinir. Qayıdaq A variantına. Baxın, A variantı ola bilməz. Nəyə görə ola bilməz? Çünki ağacın üzərində bir dənə yarpaq var. Xeyr, təbii ki. Ağacın üzərində çoxlu yarpaq olduğuna görə leaf ola bilməz. Plus, burada əgər bir yarpaq olsaydı, E artikulunda vermiş olmalıydılar. Lakin verilməyibdi, çünki yanlış variantdır. Növbəti B variantına baxsaq, a leaves. Bu, ümumi olaraq səhvdir, çünki E artikulu ilə S, yes işlənməz. O səbəbdən B də yanlışdır, C variantı doğrudur. Deyirik ki, there are a lot of leaves on the tree. Ağacın üzərində
çoxlu yarpaqlar var. Burada indi belə bir sual çıxacaq ki, bəs yaxşı, müəllimə, burada qeyd edək. Burada leaf verilib də, düzdürmü? Leaf. Burada cəm formada s artırılmamalıydı. Baxın, uşaqlar, belə bir qayda var ki, cəm isimlərdə əgər sözün sonu leaf f ilə bitirsə, bu zaman es şəkilçisi gələr. S şəkilçisi gələndə bu dəyişiləcək, olacaq bu şəkildə. Leaf keçəcək v-ya və es şəkilçisi gələcək. Yəni cəm forması bu şəkildə dəyişmiş olacaq. O səbəbdən burada çaşmayın. Gəldik 8-ci sualımıza. They are and in the hall. Deyir ki, zalda var. Gəl görəyin, baxağın görəyin nə var. Belə qoyaq kitabımızı. Yəqin görünür, bəli görünür. Aha. Deməli, var. Bir dənə stol. Görək neçə dənə stullar var? 2, 4, 6 stul var. Deməli, six chairs. Deməli, A variantında six chairs a table. Six chairs, deməli, 6 stul. 6 stullar bəlli. Doğrudur, a table. Deməli, doğru variant ilə bu olacaq. Gəlin digər variantlara baxağın görək, nəyə görə doğru deyil. B variantında six chairs. Baxın, burada S olmalıydı, lakin təkdə verilibdir. Ümumi olaraq, rəqəmlərdən sonra verilən isimlər cəmdə olmalıdır. O səbəbdən bu variant səhvdir. Plus burada E artıqlı ilə S gəlibdir. Bu da o səbəbdən yanlışdır. C variantında a table. Bəli, a table doğrudur. Six chairs də doğrudur. Aha. Deməli, onda deyəcəksiniz ki, a müəllimə, bu da doğrudur. Çünki bir dənə stol var, 6 dənə də stol var. Niyə bu variant olmur? Baxın, burada işə gəldik cümləyə diqqət yetiririk. Burada nə var? Zira var. Əgər burada zira varsa, deməli, ziradan sonra necə isim gəlməlidir? Cəm isim gəlməlidir. O səbəbdən mənim variantım C variantı yox, A variantı olacaq. A table təkdir. Onun burada işi ola bilməz. O səbəbdən C variantı da yanlışdır. D variantı a chairs səhvdir bu. E artıqlı ilə S işlənməz. Six table bir dənə, alt dənə stol yoxdur. 6 dənə stul var. O səbəbdən bu da səhvdir. Y variantında chair table. Bu ümumi olaraq səhvdir. Əgər bir dənədirsə, nəyə görə E artıqlı yoxdur? Və yaxud da çoxdursa nəyə görə rəqəm yoxdur? O səbəbdən yanlış variantı, doğru variant A variantıdır. Növbəti 9-cu. There is at the zoo. Deyir ki, zooparkda var. Gəlin görək, zooparkda nə var? A big bears. Böyük ayı var. Bu səhvdir. E artıqlı ilə S gəlibdir. O səbəbdən A variantı yanlışdır. B variantı two bears. Baxın, iki ayılar. Baxın, növbəti varianta baxaq. C variantında an elephants. An artıqlı ilə, bayaq da dedik, e an artıqlı ilə burada da yazmışam. S, es işlənməz. O səbəbdən C variantı da səhvdir. D variantında big elephants. Böyük nə var? Fillər var. Xeyr, bu ola bilməz. O səbəbdən mənim cümlən nə ilə başlayır? Series ilə başlayır. O səbəbdən series ilə mən big elephant-ı verə bilmərəm. Y variantına baxsaq, a big elephant. Bəli, bu çox doğru variantdır. O səbəbdən ki, series tək isimlərlə işlənir. Bu variantım da tək isimdir. Deməli, doğru variant Y variantı olacaq. Növbəti sual. There is in the pencil case. Oy. Qələm qabının içərisində var. Gəlin görək, qələm qabının içərisində nə var? İlkin öncə baxaq, bu
neyle başlayıb? Cümlə neylə başlayıb? Serizlə. Deməli, ismim nə də olacaq? Tək də olacaq. A variantına baxıram. Burada pen. Okey. İsim tək də verilibdir. Lakin ismin artıklı qeyd olunmayıbdır. Əgər ismin artıklı tək formadadırsa və artıkl verilməyibsə, bu yanlış variantdır. B variantı, bəli, doğru variant B variantı olacaq. Yenə də digər variantlara baxaq, nəyə görə səhvdirlər. Pens, ona görə ola bilməz ki, burada ziriz var. Zira olsaydı, okey, doğru variant olardı. O səbəbdən səhvdir. D variantında three pens, 3 qələmlər. Yanlışdır. Ona görə ki, əslində yanlış deyil. Doğru variant. Sadəcə olaraq cümləm zərizlə başlayır. Yəni, zəriz də özündən sonra təksim tələb edir. Y variantında da appens. Bayaq da dediyim kimi, en artıqlı ilə s işlənməz. Deməli, doğru variant B variantı olur. Növbəti sual. 11-ci suala baxaq. Zira on the desk. Partanın üzərində var. Partanın üzərində nələr var? Gəlin, baxaq. Baxın, cümləm zira ilə başladığına görə mən necə isim gətirəcəm? Cəm isim gətirəcəm. A variantına baxıram. A books. Bu yanlış variantdır. E artıqlı ilə S işlənməz. B variantında many book. Yanlışdır. Many çox olduğuna görə isimdən isim cəmdə olacaq. Books olmalıydı. Yəni, burada qeyd olunmayan S var. O səbəbdən B variantı da səhvdir. C variantında 5 books, 5 kitablar var. Bu doğru ola bilər. Baxaq, D variantına baxaq. 5 book, səhvdir. Bayaq da dediyim kimi, ədədlərdən sonra gələn isim cəmdə olmalıdır. Burada S qeyd olunmayıb, o səbəbdən səhvdir. Y variantı da a book. Bu düzgün qeyd olunubdur, lakin burada tək formada deyil, cəm formadadır. O səbəbdən cəm isim lazımdır bizə. Doğru variant C variantı olacaq. Növbəti sual. Zira in a year. Deyir ki, ildə neçə fəsil var? 4 fəsil var. Baxaq, görəyin, 4 fəsil hansı variantdadır? A variantında a seasons. Burada doğrudur, lakin bizə 4 fəsil lazım olduğundan A variantı götürməyəcək. B variantında four season. Burada baxın, təkdə verilibdir. O səbəbdən B variantı səhv olacaq. Cəm olmalıydı. C variantında five seasons. Deyir ki, 5 fəsillər. Bizim 4 fəsilimiz var. O səbəbdən C variantı səhv fikirdir. D variantında four seasons. Bəli, doğru variant D variantı olmuş olacaq. Rəqəmdən sonra gələn isim cəm formasında qeyd olunmalıdır. Y variantı da ümumi olaraq səhvdir. Doğru variant D variantıdır. 13-cü sualımıza baxaq. There is and on the wall. Divarda var. Gəlin görək, divarda nə var? Divarda var şəkillər plus xəritə. Gəlin baxaq. Bir də cümləmə baxım ki, nə ilə başlayır? Zerizlə başlayır, yoxsa zira ilə? Deməli, burada zerizlə başladığına görə tək isim olacaq. Baxın, map. Bu yanlışdır. Ona görə ki, isim təkdə verilibdirsə, e artıqlı mütləq şəkildə qarşısında olmalıydı. A variantı o səbəbdən səhvdir. B variantında a map. Bəli, doğrudur. Şəkildə də gördüyünüz kimi bir xəritə qeyd olunubdur. A map, two pictures. İki dənə şəkil var. Bəli, B variantı çox doğrudur. Növbəti variantlarımıza baxaq, nəyə görə səhvdir. C variantında two pictures, a map. Bu da əslində doğrudur, lakin there is özündən sonra tək isim tələb etdiyinə görə two pictures-i biz birinci götürə bilmərik. Bu səbəbdən C variantı yanlış variant olacaq. D variantı da həmçinin cəm isim olduğuna görə götürə bilmərik. Y variantında a map. Okey, bu doğrudur. Sadəcə olaraq two pictures rəqəmdən sonra gələn isim cəm formasında qeyd olunmalıydı. O səbəbdən Y variantı da səhvdir. Doğru variant B variantı olacaq. 14-cü sualımıza baxaq. Zira and in the sea. Dənizdə var. Gəlin görək, dənizdə nə var?
Dənizdə baxın, şəkilə baxsaq, gəmilər və bir dənə də qayıq var. Gəlin görək, bu hansı variantda qeyd olunub. A variantında four boat, four ship. Baxın, deyir, 4 qayıq, 4 gəmi var. Xeyr, bu səhvdir. Okey, 4 gəmi var, lakin bir qayıq var. O səbəbdən A variantı yanlış olacaq. B variantı da səhvdir. Boat, okey, bir qayıq var. Sadəcə olaraq E artıqlı qeyd olunmalıydı. Qeyd olunmuyub. B variantı o səbəbdən yanlışdır. C variantı about four ships. Doğru variant C variantı olacaq. Növbəti variantlarımıza baxaq. Nəyə görə səhvdir? D variantı four ship about. Four ship. A, üzr istəyirəm. C variantı doğru variant deyil. İndi deyəcəm nəyə görə? Çünki bura diqqət yetirmədim. İndi fikir verdim ki, zira cəm isim tələb edir. About cəmdə deyil, təkdədir. Ona görə biz cəm isim birinci götürməliyik. For ship. Bəli, bu doğrudur. Lakin about səhvdə E artıqlığından S işlənməz. Y variantı, baxın, görürsüz. Elə doğru variantınız Y variantı olacaq. For ships. Deyir ki, zira four ships and about in the sea. Deyir ki, dənizdə 4 gəmilər və bir qayıq var. Deməli, doğru variant Y variantı olacaq. C variantı bildinizsə nəyə görə ola bilməz? Çünki zira özündən sonra cəm isim tələb edir. Lakin burada birinci tək isim olduğuna görə C variantını götürmürük. Növbəti sualımız 15. There is on the floor. Döşəmənin üzərində var. Gəlin görək, döşəmənin üzərində nə var? Carpet, yəni xalça. A new carpet, yəni yeni xalça var. Doğrudur. Bəli, doğrudur. There is özündən sonra tək isim tələb etdiyinə görə A variantı doğrudur. B variantı ona görə doğru deyil ki, E artıqlı verilməyib. Yadınızda saxlayın. Əgər isim təkdədirsə, mütləq şəkildə özündən əvvəl E an artıqlı qeyd olunmalıdır. C variantı səhvdir. Ona görə ki, a new carpet. Bayaq da dediyimiz kimi, an artıqlığından sonra gələn isim təkdə olmalıdır. Cəmdə xeyr. D variantı carpet. Cəm formada okey, doğrudur. Lakin bizdən tək forma istəyirsiniz. O səbəbdən D variantını götürmürük. Y variantı carpet. Heç burada tək formada verilsə belə düzgün də verilməyib. E artıqlı olmalıydı. Biz dedik axı, əgər isim tək formada verilirsə, əgər sayıla bilən isimdirsə, qarşısında mütləq şəkildə en artıqlı verilməlidir. Deməli, doğru variant, there is a new carpet on the floor. Döşəmənin üzərində yeni xalça var. Növbəti sualımıza baxaq. Sual 16. Zira in the box. Deyir, qutuda var. Gəlin görək, qutuda nə var? Baxırıq ki, rabbit, dovşanlar. Sayaq görək neçə dovşan var. 1, 2, 3, 4, 5, 6, 7 rabbits. Yəni, there are 7 rabbits in the box. Yəni, qutuda 7 dovşan var. Baxın, cümləm zira ilə başladığına görə deməli burada nə olacaq? Cəm isim olacaq. Zaten elə qutunun içərisində də 7 dovşan olduğuna görə mütləq şəkildə də cəmdə qurulmalıydı. 7 rabbit bu yanlışdır. Ədəddən sonra gələn isim cəmdə olmalıdır. O səbəbdən A variantı yanlışdır. B variantında a rabbit. Okey, doğrudur. Sadəcə olaraq qutunun içərisində 1 yox, 7 dovşan var. Okey. C variantına baxaq. 6 rabbit. Bu da səhvdir. 6 yox. 7 dovşan var. D variantında 7 rabbits. Bəli, doğru variant elə D variantıdır. Y variantı da səhvdir. Many rabbit yox, many rabbits olmalıydı. Çünki many özü çox-çoxlu kimi tərcüm olunur. Plus sayıla bilən isimlərlə işləndiyinə görə özündən sonra gələn ismi cəm formada tələb edir. Deməli, doğru variantı D variantı olacaq. Növbəti sualımıza baxaq. Zira in the kitchen. Deyir, mətbəxtdə
var. Gəlin görək mətbəxtdə nələr var. A mouse. Bir sıçan var. Gəlin görək mətbəxtdə neçə sıçan var. Belə tutun, dumanlı göründü deyəsən. Baxın, biri burada, digəri də burada. Biri yemək yiyir, digəri də qaşığı gəmirir. Növbətiyə baxaq. Belə tutaq. İndi variantlarımızı oxuyaq. There are a mouse in the kitchen. Bu səhvdir. Ona görə ki, mətbəxtdə bir yox, iki sıçan var. Plus cümləm zira ilə başlayır. Zira da özündən sonra necə isim tələb edir? Cəm isim. B variantına baxaq. Two mouse. Xeyr. Okey, ikidir. Doğrudur. Sadəcə olaraq mouse-un cəm forması bu şəkildə deyil. C variantında two mice. Okey. Doğru variant elə C variantıdır. İndi deyəcəksiniz ki, ay müəllimə, han bəs bunun SES-i? Bayaqdan deyirsiniz ki, rəqəmlərdən sonra gələn isim özündən sonra axı SES tələbidir. Uşaqlar, bəzi isimlər var ki, onlar köklərindən dəyişir. Misal üçün, man var, men var, a man, men, woman, woman, mouse, mice, tools, teeth, foot, feet, etc. Bu kimi isimlər var ki, hansı ki cəm forması kökündən dəyişilir. O səbəbdən mouse da elə bu sözlərdən biri olduğuna görə kökündən dəyişilərək to mice olaraq qeyd olunur. Doğru variantım C variantı olmuş olacaq. D variantında to mouses. Bu da səhvdir. SES artırılmır. Kökündən dəyişir. Y variantı da cəm ismin qarşısında E artıqlının nə işi var? O səbəbdən yanlış olacaq. Doğru variant C variantıdır. Növbəti sualımıza baxaq. There is ant in the yard. Həyətdə var. Gəlin görək həyətdə nə var? Cümləm there is-lə başladığına görə deməli mən birinci bura nə gətirəcəm? Tək isim gətirəcəm. Yəni birinci cəm yox, tək isimi gətirəcəm. There a horses. There var bir atlar. Axı, bir atlar, baxın görürsünüz, yenə E artıqlı ilə S gəldi. O səbəbdən bu yanlışdır. Plus həyətdə bir at var. B variantına baxaq. A house, five sheep. Bu doğru variantdır. Çünki bir at var, deyir, 5 dənə də qoyun var. Gəlin görək, həqiqətən 5 dənədir. 2, 4, 5, bəli, 5 dənə də qoyun var. Deməli, B variantı doğru olacaq. İndi deyəcəksiniz ki, müəllimə, bəs yaxşı bunun S-i hanı? Belə deyək ki, bir sıra isimlər var ki, kökündən dəyişilənlər ayrı. Bir sırada isimlər var ki, kökü də cəm forması da eyni olaraq qalır. Misal üçün, a fish, fish, a sheep, sheep. Yəni, bunlara S, S əlavə olunmur. Deməli, doğru variantımız B variantı olacaq. C variantı ola bilməz. Ona görə ki, bu isim özündən sonra cəm şəkildisi qəbul etmir. D variantı ola bilməz. Five sheep. Zirizdən sonra tək isim gəlməlidir. Y variantı da o səbəbdən qəbul edilmir ki, yəni səhv variantı ki, five sheeps yox. Five sheep olmalıydı. Plus burada a house olmalıydı. 19-cu sualımıza baxaq. There is ant in my room. Deyir ki, mənim otağımda var. Gəlin görək, otağımda nə var? Piano, bookcase, yəni kitab rəfi. Baxaq. Cümləm nə ilə başlayır? There is-lə başlayır. Deməli, burada necə isim gələcək? Tək isim gələcək. A variantı ola bilməz. Piano cəmdədir. Bizə tək forma lazımdır. B variantı ola bilməz. To bookcase cəm formadadır. O səbəbdən B variantı da səhvdir. C variantı bookcase piano. Burada dediyim kimi, əgər isim təkdədirsə, E və yaxud da N artıqlı istifadə edilməliydi. İstifadə edilmədiyinə görə C variantı da səhvdir. D variantında a bookcase, a piano. Bəli, elə doğru variant D variantı olacaq. Y variantı səhvdir ona görə ki, E artıqlı ilə S işlənməz. Həmçinin burada da E artıqlı ilə S işlənməz.
Deməli, doğru variant D variantı olacaq. There is a bookcase and a piano in my room. Otağımda kitap rəfi və piano var. Növbəti sual. There are under the new year tree. Deyir ki, yeni il ağacının altında var. Gəlin görək, yeni il ağacının altında nələr var? 8 present, deyir 8 hədiyə. Bu səhvdir, ona görə ki, isimdən, daha doğrusu, rəqəmdən sonra gələn isim cəmd olmalıdır. B variantı many presents. Bu doğrudur, hələ ki, bu qalsın. C variantı səhvdir, ona görə ki, many, bayaq da dediyimiz kimi, çox-çoxlu kimi tərcümə olunur. Plus, sayıla bilən isimlərlə işləndiyinə görə özündən sonra gələn ismi cəmdə tələb edir. Lakin burada təkdə verilibdir. C variantı səhvdir. D variantı much present. D variantı da səhvdir. Ona görə ki, much da bəli, many kimi, çox-çoxlu kimi tərcümə olunur. Lakin much sayılmayan isimlərlə işlənir. Lakin present sayılan isimdir. Y variantına baxsaq, a present. Xeyr, bu da səhvdir. Okey, tək formada doğru qurulubdur. Lakin ağacın altında bir dənə hədiyə yoxdur ki, mən deyim ki, hə, a present. Plus, burada da baxın, zira ilə cümlən başladığına görə cəm isim gəlməlidir. Deməli, doğru variant B variantı olacaq. Zira many presents under the new year tree. Ağacın, yeni il ağacının altında çoxlu hədiyələr var. İngiliz dili 4-cü sinifin səhifə 3, 4, 5, 6-cı hissələrinin izahını verdim. Mövzu zirizdiraydı. Əgər bəyəndinizsə, videonu bəyənib abunə olmağı unutmayın. İzlədiyinizə görə də təşəkkürlər.